Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xocasən qəsəbəsinin əsas giriş-çıxışı bağlanıb. Ötən gün saat 23:00-dan etibarən həm Xocasən dairəsindən, həm də Meyvəli bazarının yanından Xocasən qəsəbəsinə giriş-çıxış dayandırılıb. Belə ki, Aydanın əməkdaşları sözügedən yolun nişanlanması işlərini aparır. Aydanın verilən məlumata görə səhər saat 06:00-dan etibarən yol sürücülərin ixtiyarına veriləcək. Qeyd edək ki, alternativ yol olaraq qəsəbə sakinləri Sulutəpə qəsəbəsinin ərazisindən Xocasənə daxil olur.